Səfərvərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin İmişli şöbəsinin rəisi həbs olunub. Bu barədə Hərbi prokurorun böyük köməkçisi, Hərbi prokurorluğun mətbuat xidmətinin rəhbəri Firad Əliyev məlumat verib. O deyib ki, Hərbi prokurorluğun İstintaq İdarəsində istintaq olunan cinayət hüsrə müvafiq əməllərə törətməsinə əsaslı şübhələr olan səfərvərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin İmişli rayon şöbəsinin rəisi vəzifəsini icra edən polkovnik leytenant Babayev Xəyyam Mirzaoğluna Cinayət məcəlləsinin 311.3.2-ci, yəni rüşvət alma təkrar törədilmişdə və 311.3.3-cü, yəni rüşvət alma küllü miqdarda törədilmişdə maddələri ilə ittiham elan edilib. Hərbi prokurorluğun təqdimatına əsasən, Bakı hərbi məhkəməsinin qərarı ilə onun barəsində 4 ay müddətinə həbs qətimkən tədbiri seçilib. Hazırda istintaq davam etdirilir və qanunvericiliyin tələblərinə uyğun olaraq Bütün tədbirlərin görülməsi, o cümlədən hər bir faqtda və əmələ hüququ qiymət verilməsi təmin ediləcək deyə hərbi protokoldan bildirilib.